Devam edeyim mümkünse Güşen. Növbəti mükafatımız Birleşmiş Milletler Təşkilatı yanında Ümumdünya Sülh Federasiyasının Sülh Səfiri mükafatçısı şairə publisist Nəsibə İsrafil qızıdır. Buyurun Nəsibə xanım. Sən mənə icazə versədin Güşen, o mükafatımla Nəsibə xanım özəllərimlə təqdim edeyim. Mən biz təqdim edirəm mi? Yoxsa keşfə təqdim etsin, ama bir bəyin bəyə xanıma təqdim etmək daha güzel. Tamam. Xüsusi söz əliyə bak. Nəsibə xanım. Mikrofona, şad olduğunuzu mikrofona deyin, biz de işleyin. Herkesi salamlayıram. Deyir şairin hediyesi nöqtə, virgül, bir de söz. Vaxtınızı çox almayacağım, herkes yorulub, herkes kimi mən de heyecanla gözləyirdim. Üst sıram analarımızı. Torpaq dedi, bayraq dedi yenilməyən ordun bizə. Hilalımız nur payladı ulduzuyla ömrümüzə. Vətən döndü Gülüstana. Yağları qovdu ordum, gözün aydın olsun ana, azadlığa çıxdı yurdum, azadlığa çıxdı yurdum. Teşekkürler, var olasınız.